Vaşinqton administrasiyası İranla münaqişəyə can atmır. Bu sözləri isə Ottavada Kanadanın baş naziri Justin Trudeau ilə mətbuat konfransında Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden deyib. Ağ evin rəhbəri Suriyadakı Birləşmiş Ştatların bazalarına hücum həyata keçirən Tehranla əlaqəli qruplara cavab verməyə hazır olduqlarını da sözlərinə əlavə edib. Dünən Milli Təhlükəsizlik üzrə köməkçilər Suriyada baş vermiş hücumla bağlı mənə məlumat veriblər. İranın dəstəklədiyi qrup Amerika Birləşmiş Ştatlarının obyektlərinin birinə pilotsuz uçan aparatla zərbə endirib. Bir Amerikalı həlak olub, bir neçə insan yaralanıb. Mən Milli Təhlükəsizlik komandamızla danışdım və dərhal cavab verməyi əmr etdim. Biz xalqımızı qorumaq üçün qətiyyətli zərbələr endirəcəyik. Dünən gecə bunu nümayiş etdirdik.